Növbəti sifarişimizi müştəriyə yola saldıq. Müştərimizin istəyinə əsasən 3 fərqli rəngdə Rus istehsalı üzlü dekorativ kərpic, çuğun qapı və çuğun plitə, oda davamlı lak, oda davamlı kraska, azbest list, fiber ədyal, oda davamlı mətanət firmasının matası, oda davamlı Rus gülü. Kərpiclərdən isə oda davamlı Novqorod kərpici və oda davamlı İran istehsalı kərpic müştərimizə çatdırıldı. Kamin, manqal, təndir, kürə, Rus peçi materialları üçün sifariş vermək istəyirsinizsə, profildə qeyd olunan WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.